Değerli izleyiciler, artık göründüğü için bugün Gəncə şəhərinə daha bir neçə raket zərbəsi endirilib və onun hər zaman olduğu kimi yenə də vurulan obyektlər mülk obyektlərdir və bu dəfə isə düşən partlamayan bomba xoşbəxtdən partlamayıb, raket zərbəsi isə məktəbə, yəni bu gördüyünüz məktəbin ətrafına düşüb. Xoşbəxtlikdən məktəb bağlıdır və məktəbdə dərs yoxdur. Biz də çalışırıq məlumatları dəqiqləşdirib və bombanın düşdüyü ərazi barədə sizlərə ətraflı məlumat verək. Baba əraziyə düşüb, yəqin ki, bura artıq bloklanıb. Hətta jurnalistlərin çəkiliklərində də problemlərimiz var. Çalışırıq məlumatları dəqiqləşdirir və raketin düşdüyü yer müəyyənləşsin. Alo. Və biz uzaqdan görüntüləri sizə təqdim edirik. Bugün bu Gəncədə bazar, yəni yeni bazar ərazisi bombalanıb. Baba əraziyə düşən bomba bu vəziyyəti yaranıb. Yəqin ki, arxa tərəf daha patlayışın nəticəsi çox güclüdür. Nəyə mən burdan çəkəcəm deyə? Bu görüntülər də bir neçə dəqiqə bundan öncə düşən təzə bazar adlanan Gəncə şəhərinin təzə bazarına düşən görüntülərdir. Dağıntılara məruz qalıb, ölən və yaralananlar barədə məlumat əldə edə bilməmişik.